Hoş gördük, hörmətli Ozan sevərlər, dəyərli saz söz vurğunları. Ozan məclisi yenə də bir ustad sənətkarın həyat və yaradıcılığı ilə görüşümüzə gəlib. Bugün biz Azərbaycan aşıq sənətində öz dəstxətdə olan dastançılıqda ad çıxarmış Aşıq Hacı Bayramovdan danışacağıq. Mövzu ilə bağlı studiyamızın qonaqları Hacı yaradıcılığını dərindən bilən Aşıq Hacının şəxsiyyətinə, onun həyat və fəaliyyətinə yaxından bələd olan insanlardır və böyük məmnuniyyətlə mən qonaqlarımızı təqdim edirəm. Beləliklə,
Şair, publisist Sərraf Şuriyə, aşıq meyti Mənsimov, gənc aşığımız Haqverdi Kərəmoğlu və ustad aşığın şagirdi, özü də bugün ustadlıq dönəminə qədəm basan aşıq Səlim Göyçəli. Hörmətli qonaqlarımız, sizləri də tamaşaçılarımız adından ürəkdən salamlayırıq, studiyamızda xoş gördük. Şuriyə müəllim, aşıq Hacı Bayramov deyəndə hansı məziyyətlər, sənətkarın hansı xüsusiyyətləri yada düşür? Aşıq Hacını digər ustadlardan fərqləndirən məsələlərdən, məqamlardan danışmalıyıq. Tamaşaçılar bilsinlər, Aşıq Hacı Bayramov 22 iyun 1931-ci ildə Göyçə mahalının Daşkənd kəndində dünyaya gəlib. Amma elə gəldi ki, özü ilə böyük bir istedad götürüb gəlmiş oldu sanki bu dünyaya və aşıq sənətinə böyük xidmətlər göstərdi. Yaşadığı 79 il ərzində saz sinəsindən düşmədi, məclislərinin bəzəyinə, zinətinə çevrildi. Gerisini sizdən eşidək, buyurun. Ozan dünyasına Miskin Abdal, Ağ Aşıq Allah verdi, Aşıq Alı, Aşıq Ələsgər, Nurə Siman, Daşkətli Nəcəf, kimiz aşıqlar, sənətkarlar verən Göyçə malı keçən əsrin 30-cu illərində Murad Niyazlını verdi. Aşıq Hacı Bayramovu verdi. Ağbulaqda İmran Həsənovu verdi. Cildə Aşıq Müseyevi verdi. Bunların hər birinin özünün ozan dünyasında öz yeri var, öz tutumu var, öz dəyəri var. Hər biri karifeyi sənətkar olsa da bunların hər birinin ama öz yeri var. Aşıq Hacı Bayramovu mən 7 yaşından, 6 yaşından gözümü açanda Aşıq Hacını özümüzdə gördüm. Dedəsi Abbas kişi, ona qərib Abbas deyirdilər. Bilmirəm ona niyə qərib Abbas deyirdilər. Hələ də bu mənə təəccüblüdür. Çünki Göyçəyə Daşkəndə gələnin əksəriyyəti gəlməkdi. Oradan buradan. O cümlədən bunlar da Qazaxdan gəlmişlər. Amma bircə bunun dedəsinə Qərib Abbas deyirdilər. Yadımdadır ki, Qərib Abbas 80 yaşında Qərib Abbasa bayatı şikəstə oxudurdular. Mən Aşıq Hacıyı dedəsi ilə barabar gələrdi bizə. Atam Şair Xəyallı, Həsən Xəyallı. Ona qurbanı Fəri xanımı, Abbas Gülgəzi, Məsim və Diləfruz. Bu dastanların hamısını mənim atamdan yazardı və hətta ki, dastanı sabaha bir neçə günə tapşırıq verərdi. Hətta ki, havacatı rəhmətli Həsən kişi ona öyrədirdi ki, bu şeiri bu havacada yox, o bir havacada oxu. Bu minvalla o evə gəlib gedən hacıdan başqa Murad Niyazları gördüm. Daşkətdə Firdun vardı, Allah rəhmət eləsin, çox zaman getdi. Aşıq Firdun, onu gördüm. Cilli Müseyevi gördüm. Qanlılı meyitini gördüm. Məzrəli Aşıq Sövünü gördüm. Əsəd Rızayevi gördüm. Əsəd Rızayevin 50-ci ildə Daşkət klubunda konsertə qulaq astım. Hətta ki, onun oxuduğu bir şiir yadımdadır. Daş kömrün qaradağı məndədir. Neft, benzin, maşın yağı məndədir. Boğuşar havası. Bunların hamısını mən gördüm. Aşıq Hacı düz əsgəriyə gedənə qədər Həsən Xəyallının yanında söz yığışdırdı, dastanları yazdı. Sonra əsgəriyə getdi. Əsgəriyədən qaydandan sonra qanlılı Aşıq Mehdiyə şəhərd oldu. Aşıq Hacının qeyri-aşıqlardan fərqləndirən cəhət odur ki, Aşıq Hacının əvvəla səsi çox məlahətli idi. Bilirdi ki, hansı şeiri, hansı haviyi oxumaq lazımdır. Təsadüf haviyi oxumurdu. Və o oxu zamanı onun üz mimikalarıyla o oxusu tamamilə bir-birini tamamlayırdı. Aşıq Hacı təkcə aşıq deyildi. Aşıq Hacı aktyor idi. Aşıq Hacı güclü natiq idi. Aşıq Hacı güclü məhzəkəçi idi. Yeri gələndə görürdü ki, məclis haradasa bir yorluqlu var. Elə bir Qərəvəlli danışırdı ki, elə bir söz danışırdı ki, hamı o yuxuyu tamamilə unudurdu. Aşıq Hacının zili də var idi, pəsi də var idi, hamısını da öz yerində oxuyan aşıq idi və güclü dastançı idi bu. Mən deyərəm ki, dastan aləmində, dastan danışığında Aşıq Hacıyı əvəz edən ikinci bir sənətkar yoxdur. Təşəkkürümü bildirəm, hörmətli Şuriyə müəllim. Təbii ki, söhbətiniz, bu məlumatlar çox maraqlıdır. Tamaşaçılarımız da ümidvarıq ki, böyük maraqla bizə tamaşa edirlər. Amma Ozan məclisi ola,
böyük bir ustadan söhbət açasan, o söhbət arası bir saz dilləndirməsən, bir necə deyirlər tamaşaçıları sanki dadar doymaz qoyarsan. Ona görə mən Aşıq Meyti Mənsimov mikrofona dəvət edeyim. Hacı kişinin oxu üslubuna sadiq bir sənətkarımızdır. Aşıq Hacı Bayramovun ləmsini dəqiqliklə çatdıran bir sənətkardır. Barmaqları da necə deyirlər qızıldır. Buyursun gözəl bir hava ustadın ruhunu ehtiramla yad eləsin. Şir əlindən ovalardım, hünərdən mi düşmüşəm? Havalanmır tərlan könlüm, təfərdən mi düşmüşəm? Məni belə haldan salan yoxsa qocalıqdı mı? Şərif gücüm, taqətim, xətərdən mi düşmüşəm? Ağlasam da fayda vermir özümə peşmanlığım. Ürək deyir, ayaq getmir, darxır bir anlığım. Bu günümdə dada yetmir, hardadır cavanlığım. Yerməyə taqətim yox, təhərdən mi düşmüşəm? Hey, qaçardım, bilməz idim, dağ nədir, həm daş nədir? Atılardım, sanmaz idim, od nədir, ateş nədir? Qarmı yağıb dümmaq olub, kiprih nədir, qaş nədir? Qulpu sınıq bir pul kimi kəmərdən mi düşmüşəm? Bir yorğandı, bir yastıqdı, bir döşəkdi həyanım. Pəncərədən qar görünür, dözüb dayanmır canım. Yada düşür oylaqlarım, elə qar alır qanım. Köhlən çapıb yoran canım, yəhərdən mi düşmüşəm? Şəmşirəm, ay mehribanım, rəng axmır mənə. Gülə-gülə qaş oynadıb, kipriyin çaxmır mənə. Ətrafımdan kim keçirsə, heç dönüb baxmır mənə. Qocalmışam, ay nə insaf, nəzərdən mi düşmüşəm? Nəzərdən mi düşmüşəm?
Hörmətli tamaşaçılarımız, biz Aşıq Meyti Mənsimovun ifasında Kərəm Gözəlləmə səvasını eşitdik. Aşıq Alının Türkiyə səfəri dastanında Hacı Bayramovun bax bu hava üstündə müraciət etdiyi bir şeir idi. Təşəkkürlər ustadı, bir növ xatırlamış olduq bu ifa ilə, bu şeirlə. İstəyərdim madam ki, söhbətimizin axarı bax bu məcriyə yönəldi, Aşıq Alının Türkiyə səfərindən danışaq. Hələ ona qədər 1981-ci ildə danışılmışdı Alının Türkiyə səfəri dastanı. Ona qədər Əmrah dastanını da söyləmişdi şagirdi Nuriddin İskəndərovla. Daha sonra Aşıq Rıza ilə birlikdə Aşıq Hüseyin Şəmkirli dastanını 85-ci ildə söylədi. Yəni bir neçə dastan var onun ifasında. Amma niyəsə Alının Türkiyə səfəri daha çox yadda qaldı. Aşıq Hacıya daha çox şöhrət gətirdi. Bəlkə deyərdim ki, Aşıq Hacının da bu dastan söylənişi Aşıq Alının yaradıcılığına xüsusi bir işıq saçdı. Bu barədə danışaq. Aşıq Alının Türkiyə səfərini Aşıq Hacı çox danışırdı. Bunu cəmaat da çox tələb eləyirdi. Təkrar-təkrar həmişə onun danışığında gedirdi. Amma onunla bərabər bəlkə də Qorxmaz müəllim, Aşıq Hacı Bayramovun Məsim və Diləfruz dastanına qulaq atsaydılar, onda deyərdilər ki, onu bundan daha yaxşı danışır. Sadəcə o vaxtında lentə alınmadı. Lentə alın, Məsim və Diləfruzu Aşıq Hacının danışığında daha güclü idi, daha gözəl idi. Okay. Abdullah Cahan dastanını ən çox danışardı bunu, bir də Məsim Diləfruzu çox danışardılar. Abdullah Cahan'ın audio variantı var, lent yazısı, yəni görüntüsüz dinləmişəm bir hissəsini. Amma Türkiyə səfərini ona görə ki, təkrar-təkrar həmişə bu dastan biraz öbürsülərindən Məsim Diləfruzdan gödək olduğuna görə, xısa olduğuna görə məclislərdə həmişə Türkiyə səfərini danışdırırdılar. Özünün də elə marağı vardı ki, həmişə onu danışdırırdılar. Bax, ona görə onu təkrar-təkrar danışdırdığına görə onu daha yaxşı danışırdı. Haradasa elə bil ki, növbəti danışıqda keçən dəfə nəyi eləməmişsə onu düzəldirdi. Ona görə də bu danışıq daha gözəl çıxmışdı.
Çok evet. Güzel. Yeri gelmişken biz şagirdlerinden danışaq. Aşıq Hacı bir neçə sənətkarın ustadı olub. Onlardan biri Aşıq Səlim Göyçəli bugün studiyamızdadır. İstəyərdim ki onlar da söhbətə qoşulsunlar. Sizə görə Aşıq Hacı necə bir sənətkar idi, necə bir ustadı idi? Belə deyək, siz yaxşı şagird idiniz, o yaxşı ustadı idi. Məsələni necə qoyaq? Aşıq Hacı necə dərs almışdısa da, ustadlardan necə dərs almışdı, o cürdə ustadlıq zirvəsinə yüksəlmişdi. Çox tələbkeş ustadı idi. Bir şeiri verirdi öyrənməyə, onu öyrənməyəndə çox narazı qalırdı bizdən. Çox narazı qalırdı. Neçə dəfə elə danlayırdı. Ona görə mən hər yerdə deyirəm Qorxmaz müəllim. O aşığın ki ürəyində ustad xofu var. O aşığın ki beynində ustad danışığı, ustad yerişi gözünün qabağındadır. Onlar aşıqdılar. Ustad görüblər, söhbət eləyirlər. Aşıq Hacı çox tələbkeş ustadı idi. Şəhərdinlə həmişə çox mehriban, çox səmimi. Elə bil ki, bir şəhərd usta kimi yox, bir dost kimi həmişə davranırdı. Məclisdə görürdüm ki, bir havanı səhv oxuyurdum. Təzə idim da, indi şəhərd idim. Gecə saat 1 olsun, 2 olsun, 3 olsun, evə gəlirdik. Gələn kim deyir, sazı köynəkdən çıxardı. Sazı köynəkdən çıxardırdım. O havanı nə tərki lazımdı, ma örgədirdi. Elə də sazı köynəyinə qoyduq. Allah ömür versin, Yazgül xala durur. Yazgül xala gecə saat 2-də üçdə durur, çayı təzlərlə qoyurdu, qaynadırdı. O havanı mörgədi fiyatırdı. Ma bir söz deyir. Deyirdi, danışılmış dastanı elə danışkin. Danışılmamış kimi görünsün. Danışılmış dastanı elə danışkin. Qoy, danışılmadan da biraz artıq xoşa gəlsin. Danışılmamış dastanı elə danışkin. Hamı səni kimi danışsın. Gözəl sözdür. Aşıq Hacı oxumağında onun bu aşqlarla oxuma tərzi tamam başqaydı. Onun ağır şəhərlisi var. Dubeyci. Bu dəqiqə heç bir aşıq onu olduğu kimi oxuya bilmir. İndi Kərəm gözəlləməsi, elə havalar Kərəm gözəlləməsi, Dubeycidir, qəhrəmansıdır. Gilanarı havasını o vədə Aşıq Hacı idi, Aşıq Məhrəm idi, Aşıq Siracı idi. Ondan sonra bizim Balabançı Əli idi. Allah hamısını rəhmət eləsin. Ortada, məsələ, oxuyan deyirdi, Asəlin bir məclis gözəllənməsi oxu. Məclis gözəllənməsində biz gilanar oxuyurduq. Gilanar oxuyurduq və çox, çox razı qalırdı. Deməli, tələbkeşliyinə görə də, tələbkeşliyinə görə də hamı hacını sevirdi. Çox baməzə sözləri var idi. Aşıq Hacı bir mənim yox, tək şərtlərini yox. Aşıq Hacı bütün Azərbaycanın xatirəsində Aşıq Hacı kimi zirvədədir. Elə də o zirvədə mən bilirəm ki, qalacaqdır. Təşəkkürlər, hörmətli tamaşaçılarımız. Gəlin bu məqamda Aşıq Alının Türkiyə səfəri dastanından bir parçanı eşidək, tamaşa edək. Aşıq Hacı Bayramov şagirdi Nuriddin İskəndərovla birlikdə bu dastanı təqdim edib. Gəlin ötən günlərə qayıdaq, hazırlı günlərdən bir xoş xatirə kimi Alının Türkiyə səfəri dastanından bir parçaya tamaşa edək. Aşıq Alı baxır görür ki, yaman bir şef olur. Həsət, niyə elədin? Aşıq Alı, görürsən bizim tərəf oxşuyur. Buna bax, Ərcədir, Qızıl Xələvədir, budaqlar at daşıdır, dəmir təpədir, selimdir. Nətər bizim yerlərə oxşuyur. Duman, çiskin, çən gəlib. Aşıq Alı baxır görür ki, doğrudan da Əsəd düz deyir. Yaylaqları görüb, öz vətənləri yadına düşüb, alır şərliylə. Görək nə cür deyir, biz nə deyirik, şad olun.
düzenli sümbüllü tər bənövşəli. Yaylaq bizim yaylaqlara bənzərsən. İçən ölmür abı köysər suyunu, bulaq bizim bulaqlara bənzərsən. Əsəd deyir, əlin arxasından gözünü silib aşqalı görürsən yaylaqlar bizim yaylağa. Baxdı gördü ki doğrudan da kənd duman gəlib bənövşənin boynuna şeh salır. Görək, o biri bəndini aşqalına cür deyir. Şəhət baharı Ağ sürülər ay Sarı yaldan ay Yuxarı Ağ sürülər ay Sarı yaldan ay Yuxarı Gözəllər şey Şeylər bu yaylaqları Yaylaq bizim ay Yaylaqlara ay Bənzərsən Yaylaq bizim ay Zərzivil xan keyti daş gət baxarı Ağ sürülər sarı yaldan yuxarı Gözəllər sehr edir o yaylaqları Yaylaq bizim yaylaqlara bənzərsən Aşqalın da vətən yadına düşüb Sözün təqəllisini görəkləm Qalış göz yerdərə Çəqayıl çiz Şəhil xoş göz yerdərə Ay zalım Çəqayıl çiz Şəhil xoş göz yerdərə Əyr cəbər Qalış baş göz yerdərə Yaylaq bizim ay Yaylaqlara Dəyərsən ay Aşıq alı üç gözəl dərə Çəqal şəhil xoş gözəl dərə Əyricə vers dağı baş gözəl dərə Yaylaq bizim yaylaqlara bənzərsən Hörmətli tamaşaçılarımız Bəli biz Aşıqalının Türkiyə Səfəri dastanından Aşıqacı Bayramovun Şagirdi Nuridin İskəndərovla söylədiyi bir parçanı Eşitdik, tamaşa etdik Bu dəyərli kadrlara Bəli, ustadlıq, sənət hacıya yaraşırdı, hacı da sənətə. Və mənim əlimdə bir kitab var, Aşıqacı Bayramovun sağlığında işığızı görüb, mənim sazlı sözlü dünyam adlanır. Hacı Bayramov yaradıcı aşıq idi, tək onu ifaçılıqla qiymətləndirmək əslində birə saxsızlıq olardı. Hacı yetərincə yaradıcı sənətkar idi, əslində onun hər sözü söhbəti bir yaradıcılıq nümunəsi idi. Şeirlər də yazırdı, Şuriyə müəllim bir qələm adam kimi, bir şair dost kimi onun yaradıcılığını bir balaca izah etsə, Hacının şeir dünyasından xəbər versə çox yaxşı olar. Çünki atanız Həsən Xəyallı ilə şeirləşməsi var, mərhum sənətkarımızın, şairin onun üstündə zəhmətləri olub və o da hər fürsətində atanızın qiymətini verməyə çalışırdı bu barədə. Mənim yadıma bir epizod gəlir.